Yine bu şehirde üz üze geldik. Neyniyek? Ayrıca şehrimiz yok. Belki de biz hoşbaxt olabilirdik. Belki de hoşbaxtik. Haberimiz yok. Aradan ne kadar il keçip gören, tanıyabilmedim. Beni bağışla. Ben öyle bilirdim, sensiz ölerim. Ben sensiz ölmedim. Beni bağışla. Ölmedim deyirəm. Ne bileyim axı, belki de ben sensiz ölmüşüm elə. Qəbirsiz, kəfənsiz ölmüşüm elə. Belki de biz onda ayrılmasaydık. Ne mən indikiydim. Ayrıldıq. Şeytanı güldürdü onda. Bu ilin, bu ayın, bu günündeki, elə bu küçənin bu tinindeki məni də, səni də öldürdü onda. Sağımız, solumuz adamla dolu. Qol-qola kişiler, kadınlar keçir. Özündən xəbərsiz, ömründə min yol özünü öldürən adamlar keçir. Keçir öz qanına batan adamlar. Bir de ki, qan hanı? Qan axı yoxdur. Hamı günahkardır dünyada, amma dünyada heç kəsin günahı yox. İşsiz yazılmışdı bu tale, bu baxt. Sapattan atılan bir cüt daşıq biz. Belki bu dünyada 10-15 il yox, 1000 il bundan qabaq ayrılmışıq biz. Halal yolumuzu dəyişib, nəsə çaşmışıq. Bir özgə yoldan getmişik. Belki 1000 il qabaq səhv düşüb nəsə. 1000 illik bir səhvə qurban getmişik. Dəyişib yerini belki qış bahar. Qarışıb dünyanın şəhəri, kəndi, bəlkə öz bətnində ögey analar, ögey balaları gəzdirir indi. Ömrüm başdan başa yalandı bəlkə. Taleyim başlaymış doğrudan elə. O yoldan ötən qız anamdı bəlkə. Bəlkə də oğlumdu bu oğlan elə. Yalan ömründə görən sən nəsən? Bəlkə heç sevgilim deyilsən mənim. Anamsan, bacımsan, nənəmsən, nəsən? Bircə Allah bilir nəyimsən mənim. Bizi kim addadar bu ayrılıqdan? Çatmaz dadımıza nə yol, nə körpü. Ölüsən, dirisən, hər nəsən, dayan. Dayan heç olmasa əlindən öpüm. Deyirsən, ölüyəm. Əlimin içində soyuyur əlin. Deyirsən, sən Allah əlimi öpmə. Əlimdən deyəsən, qanı gəlir.